Hamımız bilirik ki, Neftçi Jamiyyətinin e, klubun yeni müşahidə şurasının sədri Rövşən Nəcəfdən gözləntiləri böyükdür. Hətta çoxları ehtimal edirlər ki, bu qış fasiləsi zamanı klubda köklü dəyişikliklər olacaq, yeni kadrlər cəlb olunacaq, ümumiyyətlə yeni strateji mühəlləşdiriləcək və e, Neftçi artıq yeni bir mərhələyə addım qoyacaq. Görürük ki, heç nə baş vermədi.